Samşancılar Mener Mermer sizin 6. sınıftan mevzu 20 ve 21'in tapşırıklarını sana paylaşacağım. Baxaq tapşırıqlara. 1. Cədvəl dəftərinizə çəkin və tamamlayın. Yarpağın hissələri və hissələrə uyğun toxuma qruplarını biz samlamalıdır. Yarpağın hissəsi dəricik. Dəricik biz bilirik ki, yarpağı xaricdən əhatə edir. Və bitki orqanizmini xaricdən əhatə edən toxuma məhz örtük toxuması demək. Burada dərici olur və qısa cədvəl salıq şaricilər dəricinin üzərində həmçinin tənəffüsə xidmət edən ağızcıqlar var və hər ağızcıq, yəni bir ədəd ağızcıq, iki ədəd deməli, qapayıcı hüceyrə ilə örtülürdü. Yəni, bizə versələr ağızcıqların sayını, qapayıcı hüceyrələrin sayını soruşsalar, biz deməliyik ki, misal üçün 10 ədəd ağızcıq varsa, demək, 2-ə vurmalıyıq, 20 ədəd qapayıcı hüceyrə var və yaxud da əksinə bizdən soruşa bilərlər ki, 30 ədəd qapayıcı hüceyrə varsa, neçə ağızcıq var, 30 bölməliyik 2-ə almalıdır, 15 ədəd ağızcıq. Növbəti. Sütunvari və süngərvari toxuma. Sütunvari və süngərvari toxuma yarpağın əsas kütləsini təşkil edir və elə aiddir əsas toxuma qrupuna. Şagirdlər, sütunvari və süngərvari toxuma, demək, hətta əsas toxumanın fotosintez edici növünə aiddir. Biz öyrənmişdik ki, əsas toxumanın iki növü var, fotosintez edici və ehtiyat toplayıcı. Sütunvari və süngərvari toxuma fotosintez edici əsas toxumaya aiddir. Və həmçinin şərtlə deyə bilərik ki, bayaq bizim dediyimiz dəricikdə yerləşən qapayıcı hüceyrələr də yaşıl rənglərdir, yəni fotosintez edir. Yəni bizdən bunu da soruşa bilərlər. Növbəti, borucuqlar və ələyə bənzər borular. Boru deyilsə şagirdlər, burada deməli ötürücü toxumadan söhbət gedir. Borucuqlar vasitəsilə su və mineral maddələr və yaxud da qeyri-üzvü maddələr, ələyə bənzər borularla isə üzvü maddələr daşınır. Yəni hansı maddələr ki, hələ ki fotosintezə gedir. Yəni köçdən, torpaqdan köç vasitəsilə sovurulub və fotosintez istifadə olunacaq bunlar daşınır borucuqlar vasitəsilə. Amma hansı maddələr ki, artıq fotosintez nəticəsində əmələ gəldi, bunlar daşınır ələyə bənzər borular vasitəsilə. Və sonuncu, ötürücü topaların lifləri, lif deyilsə şarjlar, lif deməli mexaniki toxumaya aiddir liflər, yəni və yaxud da mexaniki toxuma bitkiyə möhkəmlik və elastiklik verir. Növbəti tapşırıq. Yarpaq, demək burada açar sözlərdən istifadə etməli şahidlər. Yarpaq lətini biz artıq bir növbə öncəki tapşırıqda öyrəndik ki, sütunvari və süngərvari toxumalar təşkil edir və bu toxumalar əsas toxumanın fotosintez edici növünə aiddirlər. Yarpaq xaricdən dəricik vasitəsilə örtülmüşdür. Məhz dəricik örtük toxumasının bir növüdür. Növbəti tapşırıq. Səhvçilər düzgünlərlə ifadə edin. Dəricik ötürücü toxumaya aiddir. Səhvdir. Dəricik örtük toxumasına aiddir. Yəni xaricdən örtür. B. Ağızcıqlar yarpaq lətində yerləşir. Səhvdir. Ağızcıqlar dəricikdə yerləşir. Yəni ağızcıqlar deməli xarici mühitdə hansı ki, deməli əlaqəsi olan toxumada yerləşir. S. Yarpaq damarı borucuqlardan və ələyə bənzər borulardan ibarətdir. Deməli, burada C variantında fərqimiz orada şagirdlər. Bu cümləni düz sadəcə bir dənə qısaca əlavə edə bilərik ki, damar deyil isə orada liflər də olmalıdır. Yəni, yarpaq damarı borucuqlardan, ələyə bənzər borulardan və liflərdən ibarətdir. Və ki, borularla üzvü maddələr ötürülür. Bu variantımız da səhvdir. Borularla üzvü yox, qeyri-üzvü maddələr və yaxud da su və mineral maddələr ötürülür. Üzvü maddələr isə ələyə bənzər borular vasitəsilə ötürülür. Növbəti mövzu, şagirdlər, 21-ci mövzunun ilk tapşırığı. Mövzu ilə bağlı anlayışları və onların şərhini müəyyən edin. Demək, anlayış olaraq köç sistemi, əsas köç, yan köçlər və əlavə köçlər verilmişdir. Anlayışın şərhinə baxsaq, əsas və əlavə köçlər üzərində inkişaf edən köçlər hansılardır? Əsas və əlavə köçün üzərində inkişaf edən köçlər məhz. Yan köçlərdir şagirdlər. Toxumun rüşeym köçündən inkişaf edir.
Yəni biz hər hansı bir bitkinin toxumunu torpağa əksək, oradan inkişaf edən köç olacaq məhz əsas köç. Heç torpağa əkməyə də ehtiyac yoxdur. Misal üçün biz noxud bitkisini suya qoya bilərik ev şəraitində və yaxud da lobya bitkisinin toxumunu suya qoysaq, amma suyu gündə heç olmasa iki dəfə dəyişmək lazımdır. Çünki toxum da canlıdır, tənəffüs edir. Suda oksijen olsun onun tənəffüs etməsi üçün. Deməli, toxumu suya qoysaq, 2-3 gündən sonra biz görərik ki, orada ağ dirəncdə artıq əsas köç inkişaf etmişdir. Haradan inkişaf etdi? Məhz toxumun üşüyən kökündən inkişaf etdi. Növbəti 3. Gövdədən və yarpaqdan çıxan köçlər. Gövdədən və yarpaqdan çıxırsa bu əlavə köçdür. Çünki əslində gövdə yarpaqdan köç çıxmamalıdır. Çıxırsa deməli bu əlavə köçdür və bitkinin bütün köçlərinin cəmi hesablanır. Şagirdlər, köç sistemi. Köç sisteminə görə bitkidə bölünür. İki yerə mil köç sistemi və saçaqlı köç sistemi. Buna qısaca deyə mil köç sistemində əsas kök yaxşı inkişaf edir. Saçaqlı kök sistemində isə əsas kök yan və əlavə köklərin arasında diqqəti cəlb etmir. Yəni zəif inkişaf edir. Növbəti, bu da açar sözlərdən istifadə etməliyi, sadə bir tapşırıqdır. Bitki köklərinin ucları kök üzcüyü ilə örtülmüşdür. Kök üzcüyü, yəni köklər, belə deyə, torpağın daxilində böyüdükcə müxtəlif həm dərinliyə, həm yanlara doğru uzandıqca, misal üçün kökün qarşısına daş çıxa bilər, müxtəlif süxurlar çıxa bilər, həmin o süxurlar kökün ucunu dağıdır. Kök üzcüyü isə həmin o dağılmadan kökün ucunu müdafiə edir. Bitkinin bütün kökləri onun kök sistemini təşkil edir. Yəni kök sisteminə aiddir əlavə, əsas və yan köklər. Hamısı biri də kök sisteminə əmələ gətirir şagirdlər. Növbəti suallara cavab verək. Kökün bitkinin həyatında rolu nədən ibarətdir? Biz öyrənmişik kökün iki əsas funksiyası var. Bitkini torpağa bərkitmək. Yəni, bitkinin belə deyək, dayağını təşkil edir deyə bilərik, yəni dic saxlayır, torpağa bərkidir. Yəni, əgər köç bitkini torpağa yaxşı bərkitməsə, belə desək, külək əsən zaman ağaclar, bitkilər belə deyək, yıxılı aşa bilər. Və torpaqda olan su və mineral maddələri sovurub, bitkinin istifadəsi üçün belə deyək, bitkiyə ötürmək. Bəli, əgər kök yaxşı inkişaf etməsə, dərinliyə doğru, yanlara doğru inkişaf etməsə, su və mineral maddələri sovurmasa, bu zaman bitki yaxşı fotosintez edə bilməz və yaxşı qidalanmadığı üçün bitki məhv olar. Və kök hansı zonalardan təşkil olunmuşdur? Kök 4 zonadan təşkil olunmuşdur. Bölünmə zonası, böyümə zonası, sorucu zona və ötürücü zona. Bunlar da şifahi dediyim yazmamışam. Deməli və bu zonlardan əlavə bir də kök üzcüyü var ki, kök üzcüyü kökün ucunu zədələnməkdən qoruyur. Gəlin, toxumaları ilə də sizə şagirdlər. Baxın, bölünmə zonası deyir, düzdürmü? Bölünmə zonası deyiriksə, burada hücrələ daima bölünür. Daima bölünürsə, deməli, burada hansı toxuma var? Törədici toxuma var. Daha sonra gəlir böyümə zonası. Böyümə zonasına sadəcə olaraq hücrələr böyüyür. Burada əsas toxuma üstünü təşkil edir. Daha sonra sorucu toxuma var. Sorucu toxuma, sorucu zona var. Üzr istəyirəm. Sorucu zonada hətta əmici tellər var. Yadımıza salsaq, əmici tellərin uzunluğu 1 sm-dən uzun olmur və onun 5 gün yaşayırdılar. Və əmici tellər torpaqda olan su və mineral maddələr birbaşa sovururdular. Bir əmici tel bir hüceyrənin çıxıntısı idi və əmici tellər örtük toxumasının hüceylərin çıxıntısı deyə bilərik şagirdlər. Daha sonra bir də deyə bilərik ki, deməli, sorucu zonada əsas toxuma və ötürücü toxuma var. Çünki sorucu zonada artıq, deməli, borular inkişaf etmişdir ki, həmin, deməli, torpaqdan sorulan su və mineral maddələr artıq ötürülsün və ən sonuncu ötürücü zona, ötürücü zonanın isə əsas hissəsini ötürücü toxuma təşkil edir. Çünki artıq burada borla yaxşı inkişaf etmişdir və artıq su və mineral maddələr ötürülür bütün bitkiyə. Və iki, nə üçün bəzi bitkilərin kök
köklər arasında bir iri kökə rast gəlinsə də, digərlərinə köklər bir-birindən seçilmir. Bu bayaq dediyimiz kimi kök sistemi də eləməz. Buna görə bölünür iki yerə şagirdlər. Hansı bitkilərin ki, əsas kökü, yəni toxumdan inkişaf edən kökü yaxşı inkişaf edir, qalın olur, uzun olur, digər köklərin içərisində aydın şəkildə seçilirsə, demək bu əsas kökdür və əsas kök yaxşı inkişaf edirsə, deməli bu mil kök sistemidir. Amma harda ki, əsas kök bir müddət inkişaf etdikdən sonra artıq belə deyək, əmələ gələn yan və əlavə köklərin arasında diqqəti cəlb etmirsə, yəni inkişafdan qalır artıq yan və əlavə köklər belə deyək, əsas kökün inkişafını daha da ötür keçir belə deyə bilərik və gözlə biz onu aydın çəkdirmək edə bilmiriksə, burada artıq saçaqlı kök sistemi əmələ gəlmişdir. Gəlin burada şəkillərdə baxaq şagirdlər, növbət tapşırıqda baxın. Burada necə də əsas kök diqqəti cəlb edir, düzdürmü? Qalındır, uzundur, digər köklərdən fərqlənir. Amma burada fərqlənən hansısa bir kök varmı? Xeyir, yoxdur. Məhz buna görə biz indi burada cədvəli tamamlayırıq şagirdlər. Deməli, bir kök sistemi, min kök sistemi və saçaqlı kök sistemi olaraq iki yerə bölünür. Baxaq, birinci şəkildə yonca göstərmişdi. Baxın, necə də qalın və digər köklərdən fərqlənən bir ədəd kökü var. Bu məhz əsas kökdür və kök sistemi olaraq da mil kök sistemi adlanır. Deməli, yonca mil kök sisteminə aiddir. Zəncir otu bitkisinə baxaq, yəni də burada qalın bir ədəd kök görsənir. Deməli, bu da mil kök sisteminə aiddir. Bayaq dediyimiz kimi burada hər hansı bir xüsusi bir diqqət cəlb edən kök varmı? Xeyir, yoxdur. Deməli, bu saçaqlı kök sistemidir. Yəni burdakı əsas kök artıq zəif inkişaf etmişdir. Növbəti noxud bitkisinə baxın necə aydın şəkildə seçilir burada əsas kök, düzdürmü? Yəni toxumdan inkişaf edən kökdür bu əsas kök. Deməli, bu da mil kök sistemidir. Və bağa yarpağında varmı hər hansı diqqət cəlb edən uzun, yoğun kök yoxdur. Deməli, bu saçaqlı kök sistemidir. Və qarğıdalı da eyni şəkildə burada hər hansı bir diqqət cəlb edən yoğun, uzun kök yoxdur. Deməli, qarğıdalı da kök sistemi məhz saçaqlı kök sistemidir. Tapşırıqlar bu qədər. Ümid edirəm ki, cavablarımız doğruydu. Növbəti mövzuların tapşırıqların zatından xəbərdar olmaq üçün kanala abunə olmağı unutmayın. Uğurlar.